Salam müəllimlər, bu gün müəllimlərin işə qəbulu ilə bağlı hədəf kurslarının son hazırladığı sınaq imtahanının izahlarına baxacağıq. Birinci suala baxırıq. Birinci sualda to perk somebody up bu ifadənin mənasını tapacağıq. Kimisə nəşələndirmək, sevindirmək, əhval-ruhiyyəsini qaldırmaq mənasında istifadə edilir. A variantına baxırıq. To make somebody become sadder or angrier. Birini daha üzgün, daha acıqlı hala gətirmək bu yanlışdır. B-də to get a big applause from an audience. Tamaşaçıdan böyük alqış almaq yanlışdır. To have a conversation with someone, kiminləsə söhbət etmək, bu da yanlışdır, söhbətdə olmaq. D variant, to make somebody become more cheerful or lively, birini daha nəşəli, daha həyat dolu hala gətirmək, bəli, bu doğrudur. E variantında isə to attack somebody by giving them too much information, birinə çoxlu, olduqca çoxlu informasiya verməklə hücum etmək, bu da yanlışdır. 2-yə baxırıq. 2-də isə düzgün variantları seçəcəyik. We had better not arrive late. Düzdür. Çünki bilirik ki, had better inkarda vermək üçün had not better şəklində yox. Bütöv ifadəni verib had better, sonra not verb 0 formasını veririk. 1 doğrudur. 2-də would rather-dan sonra work və zəndən sonra da have işlənməsi doğrudur. Would rather-dan sonra feilin verb 0 forması gəlir və zəndə 2 feillə işləndikdə hər iki tərəfində eyni şəkildə verməli. Yəni verb ing verirsə verb ing, verb 0 verirsə verb 0. Burada isə ona görə səhv yoxdur. Üçüncüyə baxırıq. Had not better olmaz. Had better not olur. Çünki had better-ın inkarı özündən sonra gəlir. Yəni 2 feil var, 2 söz arasında girmir. Çünki had better bütöv bir ifadədir. Ona görə yanlışdır. Had better dan sonra feilin verb 0 formasını verməliyik. Burada isə tonun işlənməsi yanlışdır. Cavab olur 1 2 B variantı. 3-cü suala baxırıq. She a meeting with them by the time they for. Bildiyimiz kimi by the time ifadəsi özündən sonra past simple alarsa digər tərəf past perfectdə, present simple alarsa digər tərəf future perfectdə olur. İndi gəlin by the time-dan sonra zamanları analiz edək. By the time-dan sonra ask gəldi. Deməli, digər tərəf nə olmalıdır? Future perfect. Yəni, bir doğrudur. Will have isə future perfect. Will have verb 3 future perfect-i göstərir. İkincidə, by the time-dan sonra past simple gəldi. Deməli, digər tərəfimiz olmalıdır. Past perfect-də had verb 3 isə yenə past perfect-i düzəldir. İki də doğrudur. Üçə baxırıq. Ümumiyyətlə, zaman bildirən bağlayıcılardan sonra gələcək will işlənməsi səhvdir. Daha sonra, by this time-dan sonra isə dediyim kimi ya past simple qoya bilərik, ya da present simple qoya bilərik. Had verb 3 və digərlərinin də, digər variantların da işlənməsi yanlışdır. By this time-ın iki cürə ifadəsi var. 1, 2 D variantı. Dördüncüyə baxırıq. Match the parts hissələri uyğunlaşdıracağıq. Yəni, burada modalların mənasını tapacağıq. Birə baxırıq. You mustn't drive without a license. Sən lisensin olmadan, yəni vəsikən sürücü, vəsikən olmadan sürməməlisən. Burada artıq nə qoyur? Obligation. Yəni, bunun sənin öhdəliyin var. Sənin lisensin olmalıdır sürə bilmən üçün. Burada olacaq A variantı obligation. B variantı. You ought to drive more carefully. Daha diqqətli sürməlisən. Burada artıq advice olacaq. Burada məsləhət verir ki, daha diqqətli sürsən yaxşı olar. Yəni, istəsən sürməyə də bilərsən, amma sənin üçün sürsən yaxşı olar. Bu artıq advice olacaq. Üçə baxırıq. When he lived in Italy, he would often eat the meat restaurant next to my flat. O, İtaliyada yaşayanda mənim mənzimə yaxın olan restoranda yemək yerdi. Would burada used to-ya bərabəri, yəni keçmiş habitlərimizdən danışarkən istifadə edirik. Yəni, burada da habit olacaq B variantı. Dördüncüyə baxırıq. It is so hot today. Bugün çox istidir. I am sure it must be at least 40 degree. Əminəm ki, ən az 40 dərəcə olmalıdır. Burada must artıq deduction verir. Yəni, çıxarım əlimizdə olan bir informasiya görə çıxarım edirik. Deduction C-də idi. Deməli, burada deduction olduğunu nədən bilirik? Burada əlimizdə bir məlumat var, çox istidir. Deməli, bu məlumata görə belə bir çıxarım edirik ki, 40 dərəcə isti olmuş olmalıdır. Olmalıdır yəni. A, D, B, C. A, D, B, C isə C variantındadır. 5-ci suala baxırıq. 5-ci sualda isə irregular verbləri tapacaq. Yəni, qaydasız feillərə. A variantında sip, sit, sweep, wind, freeze. Burada sip feili regulardır, çünki ikinci və üçüncü forması ed ilə düzər, sipt, sipt. B-də sparkle irregulardır, qalanları, daha doğrusu regulardır, qalanlar irregulardır. C variantı düzgün cavabımızdır. Quit, slide, find, stripe, sweet feiləri irregular verbdür. D variantında found feili regulardır. E variantında isə
Skip fəili irregular verbdir. Qalanlar isə irregulardır. Yəni, hər variantda bir cavab çıxır, cavab C. 6-cı suala baxırıq. 6-cı sualda used-un istifadəsi ilə bağlı düzgün olanları seçəcəyik. Birə bax, I used to think I was doing well, but I am no longer sure of it. Mən düşünərdim ki, mən yaxşı edirəm, amma uzun müddət ona əmin deyildim. Burada used to əvvəllər düşünərdim, indi düşünmürəm, burada problem yoxdur. 2-yə bax, I used to his character. Used-dan sonra isim gəlməz, used-dan sonra fail gələr. Be used-dan sonra isim gələ bilər və öyrəşmək mənasında belə olmaydı. I am used to, yaxud da I was used to, hansı zamanda istifadə edəcəksə artıq to be-ni ona görə dəyişəcək. I am used to his character, onun xarakterinə öyrəşmişəm. Şəklində deyə bilərdik. Yəni, to be used to. Used to-dan sonra, dediyim kimi, verb sıfır gəlməlidir. Ancaq, be used to, get used to isimlə də işlənə bilir və alışmaq mənasında, öyrəşmək mənasında. Üçüncüyə baxırıq. Try to relax, enjoy every moment, get used to everything. Rahatlamaya çalış, hər şeydən həzz al, hər şeyə uyğunlaş. Burada da uyğunlaş, öyrəş o mənada istifadə edilib. Yəni, get used to-dan sonra da isim yaxud da pronoun istifadə edə bilərik. Dördə baxırıq. Our child gets used to sleeping in the noise. Yenə burada öyrəşmək mənasındadır. Bizim uşağımız səs-küydə yatmağa öyrəşir mənasında, bu da düzdür. 5-ə baxıraq, as a teacher, I used to working long hours. Burada da isə used to-dan sonra verb 0 gəlməlidir. Be used to-dan sonra, get used to-dan sonra isə verb ing gəlməlidir. Burada alışmaq mənasındadır. Bir müəllim kimi uzun işləməyə alışmışam kimi tərcümə edilir. Ona görə də be used to, yaxud da get used to olmalı idi. Deməli, cavabımız olacaq 1, 3, 4 A variantı. 7-yə baxırıq. Which of the following sentence is an example of the non-essential adjective clause? Burada isə non-essential adjective clause tapacaq. Bildiyimiz kimi adjective clause-lar essential və non-essential olaraq iki yerə bölünür. Essential olduqda, yəni cümləmizdən həmin adjective clause-u çıxara bilmərik, çünki vacib məna, cümlədə vacib məna ifadə edir. Non-essential-lar isə əlavə məlumat bir xarakteri daşıyır. A variantına baxırıq. Other researchers who are exploring the same topic have discovered similar solutions. Burada digər araşdırmaçılardan söhbət gedir və biz onların kim olduğunu bilmirik ki, bizə əlavə bir məlumat verilməlidir. Yəni, buradakı adjective clause essential məna daşıyır. Kim ki, eyni topik üzərindən explore edir, yəni araşdırma aparır. Yəni, həmin digər araşdırmaçılardan söhbət gedir. Burada essential olduğu üçün çıxırıq. B variantına bax, he visited the street where they lived many years ago. O, küçəni ziyarət etdi. Hansı küçəni? Yəni, bizə məlum deyil. Ona görə bizə əlavə məlumat verməlidir və buna görə də bu relative clause-umuz, yaxud da adjective clause-umuz essential məna daşıyır. Deməli, bu da non-essential deyil. C-yə baxırıq. The oranges that you need for this recipe are on the table. Burada da əslində essential məna daşıyır. Yəni, bu cümlənin istifadəsi yanlışdır. Virgüldən sonra zət olmaz, bu bir. Və həmçinin də bu cümləmiz essential olduğu üçün virgülə ehtiyac yoxdur. Yəni, biz bilmirik hansı portağalardan danışır, ona görə də onun bizə əlavə məlumat verməsi essentialdır. D variantına baxır, we drove where the coffee shop is located. Biz coffee shop-un yerləşdiyi yerə sürdük. Burada isə ümumiyyətlə adjective clause yoxdur, bu bir non-clause-dur. E variantına baxır, turmeric, which is spice derived from a plant's root, has many health benefits. Burada turmeric bitki kökündən törənmiş bir növdür. Ya heyvandır, bitkidir, nə olduğunu bilmirəm sadəcə. Onun adı var deyə bir şeyin adını veririksə artıq bu nədir? Bunun haqqında bizə əlavə məlumat verir. Non-essential, yəni bilməyənlər üçün əlavə məlumat verir. Yəni versə də olar, verməsə də. Çünki turmeric artıq adını çəkib. Deməli, burada non-essentialdır. Mənadan bilməsək belə virgül işarəsi onun non-essential olduğunu göstərir. Çünki adjective clause-larda non-essential olduqda, adjective clause-lar non-essential olduqda biz o həmin cümləni virgüllə ayırırıq. 8-ci suala baxırıq. He was drowned, no one came to save him. O boğuldu, çünki heç kim onu xilas etməyə gəlmədi. Burada çünki verəcəyik. Burada because of da çünki mənasına gəlir. Sadəcə özündən sonra cümlə gəlməz, amma bizdə burada cümlə var. Özündən sonra noun phrase gəlməli idi. Zao zidlik bildirir. Bu da yanlışdır. Despite zidlik bildirir və özündən sonra cümlə ala bilməz. D variantı as soon as zaman bildirir. Bizə isə səbəb nəticə əlaqəsi lazım idi. Burada since də because, for, as-ə bərabər olan səbəb nəticə bağlayıcısıdır. Deməli cavabımız E olur. İkinci tərəfdə isə how-verin işlənməsinə baxaq. Some people like junk food. Bəzi insanlar junk foodu xoşlayır, amma başqaları ona nifrət edir. Burada amma zidlik var. Deməli, bir tərəf müsbət,
junk food xoşlamaq əslində mənfidir, digər tərəfi müsbət qoyaq. Digər tərəf isə müsbət olmalıdır. Deməli, cavab olur E variantı. 9-a baxırıq. Let's meet up with friends for dinner. Gəlin, dostlarımızla dinner üçün toplaşaq, yığışaq, görüşək. Burada A variantında every other-dan sonra deysin, ümumiyyətlə every-dən sonra cəm isim gəlməz. Ona görə cəmləri çıxırıq. İçdən sonra az gəlməz, bunu da çıxırıq. Z və an artiklinin bir yerdə işlənməsi yanlışdır. Çünki biz ki, an az sözünün öz tərkibində an artikli var və iki artikli birdən verə bilmirik. Cavab qalır C variantı. Every other day bir gündən bir deməkdir. Məsələn, 4-cü gün görüşürüksə, 5-ci gün görüşmürük, 6-cı gün görüşürük. Bir gündən bir deməkdir. Və every-dən sonra day gəlməlidir. Every-dən sonra day tək isim gəlməlidir. Every another da olmaz. Every another variantı olsa da yanlış olurdu. Yəni, burada yoxdur. Ola bilər ki, imtihanda sizə düşsün. Çünki every hər bir deməkdir, one isə bir deməkdir. İki dəfə bir deyə bilmirik. Every another deyil. Every other təsəvvür edin ki, another-a bərabər strukturdadır. Yəni, strukturları eynidir. Every other day deyəndə hər başqa gün, yəni bir gündən bir nəzərdə tutur. Another day deyəndə isə başqa bir gün, digər bir gün, hansısa başqa bir gün nəzərdə tutulur. Yəni, cavabımız olur C variantı. 10-cu suala baxırıq. 10-cu sualda isə rise və raise fellərinin işlənməsinə baxacaq. Əvvəlcə gəlin burada qeyd eləyək. Rise qalxmaq deməkdir. Təsirsizdir. Yəni, özündən sonra obyekt gəlməz. Raise isə təsirli feildir. Özündən sonra mütləq obyekt gəlməlidir. Və raise isim forması da var. Raise artış qalxım deməkdir. Birə baxırıq. The debate raises many ethical issues and possesses many ethical dimensions. Burada gördüyünüz kimi raises-dən sonra obyekt gəlib. Debat bir çox etik məsələləri qaldırdı. Yəni, burada raise olmalıydı. Çünki özündən sonra obyekt tələb edən formamız raise-dir. Raise olmaz. Bir yanlışdır. İkiyə baxırıq. How do you think? What is the best time to ask for a raise? Dediyim kimi, raise-in isim forması da var. Artım, baxım üçün soruşmağın ən yaxşı vaxtı nə zamandır? Necə fikirləşirsən? Bu da olacaq doğru. 3-ə baxırıq. Rents have raised sharply in this part of town. Burada gördüyünüz kimi raise-dən sonra obyekt yoxdur. Amma raise-dən sonra obyekt olmalıdır. Çünki raise təsirli feildir. Ona görə bu yanlışdır. Burada rose olmalıdır. Rising, yəni bir dərəcə pastı. Daha doğrusu, reason olmalıdır. Verbic forması. Have-dən sonra verbic forması. Have reason olmalıdır. 4-ə baxırıq. They are neither trying to raise their children similarly to nor differently from how they were raised. Deməli, onlar nə uşaqlarını özünə oxşar olaraq böyütməyə, nə də özləri böyüdüyündən fərqli olaraq böyütməyə çalışırlar. Burada raise-dən sonra obyekt gəlməlidir, gəlib və digərində isə burada raise-dən sonra deyəcəksiniz, niyə obyekt gəlməyib? Çünki burada raise artıq passive formaya keçib deyə obyekti subject yerinə keçib. Yəni, obyekt mübtədə olub. Əslində, bu cümlə, əslində, pasivdə olan cümlələrdə biz obyekt axtarmamalıyıq. Çünki niyə obyekt mübtədə funksiyasına keçir? Yəni, bu cümlənin işlənməsi doğrudur. 5-ə baxırıq. Rising costs. Burada da yenə risingdən sonra rising costs, qalxan qiymətlər deməkdir. Burada rising artıq present participle, yəni participle one kimi istifadə edilib qalxan qiymətlər. Bu mənada düzgün istifadə edilmişdir. Yəni, qiymət özü qalxır. Qaldırıla da bilər, bu zaman artıq raise verəcək və bunu passivdə verəcək. Yaxud da qiymətlər özü də qalxa bilər. Yəni, 5-də doğrudur. Cavab olur 2, 4 və 5. 2, 4 və 5 E variantı. 11-ci suala baxırıq. 11-ci sualda incorrect olanları seçəcəyik. Yəni, mübtədə xəbər uzlaşması ilə bağlı yanlış olanları seçəcəyik. Birinciyə baxırıq. Sticking to a routine by eating, sleeping and studying at around the same time is a very good idea to help with that problem. Gördüyünüz kimi, burada mübtədə sticking gerundla ifadə edilib və mübtədə gerundla ifadə etdikdə xəbərimiz təkdə olur. Digər gerundlar isə mübtədəyə by ilə birləşir. Bildiyimiz kimi, əgər mübtədamız digər məsələn, noun verilibsə, burada with, along with, as well as kimi söz önü ilə birləşdikdə mübtədəyə digər isimlər yaxud da digər gerundlar. Biz bu zaman əsas birinci tərəfə baxırıq. Yəni, təkdirsə tək, cəmdirsə cəm götürürük. Burada isə zaten gerundun cəm olma şansı yoxdur. Çünki gerundlar cəmlənmir. Və ona görə də biz sadəcə birinci gerunda görə is götürəcəyik. Əgər bu gerundlar bir-birlə and-lə bağlansaydı, bu zaman ar götürə bilərdik. Gəlin görək nə deyir? Yeməklə, yatmaqla və oxumaqla bağlı, bir rutinə bağlı qalmaq eyni vaxt
vaxtda bir rutinə bağlı qalmaq yaxşı ideyadır. İkiyə baxırıq, bildiyimiz kimi adlardan əvvəl Z gəldikdə bu bütöv ailəni nəzərdə tuturdu və ona görə də bütöv ailə cəm nəzərdə tutduğu üçün R olmalıdır, bu doğrudur. Biz yanlışlar axtarırdıq, doğru mu? Bu da doğrudur. Və ona görə də burada ikinci də R cəm xəbər qoyduq. Üçə baxırıq, the director dediyim kimi as well as, along with, by və s. kimi sözəni ilə mübtədaya birləşənləri nəzərə almırıq. Biz mübtədamızın tək cəm olduğuna baxırıq. Burada direktor tək olduğu üçün R yox, is olmalı idi. Deməli, bu yanlışdır. Dördə baxırıq, the chairman or CEO approves. Bu doğrudur. Çünki ya müdür, ya da şirkətin CEO-su təklifi qəbul edəcək, edir. Burada gördüyünüz kimi or-la bağlanırsa, iki mübtəda, iki tək isim, iki tək mübtəda or-la bağlanırsa, xəbərimiz təkdə olur. And-lə bağlanırsa, xəbərimiz cəmdə olur. Beşə baxırıq, every-dən sonra neçə dənə isim gəlirsə gəlsin, təkdə olmalıdır və xəbərimiz də təkdə olmalıdır. Burada isə R verib, yanlışdır. Deməli, 4 doğru oldu, 5 yanlış oldu. Yəni, every student and teacher is olmalı idi. 6-ya baxırıq. Hypertension and diabetes. Burada 2 dənə xəstəliyi and-lə bağlayıb və ona görə xəbərimiz cəmdə olmalıdır. Deməli, bu doğrudur. Və sonra isə burada əlavə bir relative clause açır və daha doğrusu söz birləşməsi açır və onun haqqında bizə əlavə məlumat verir, hansı ki, Amerikada böyüyən problemdir. Nə hypertension, yəni tansiyonun yüksək olması və diabet xəstəliyi. Burada R işlənməsi doğrudur, çünki iki xəstəlikdən söhbət gedir. 7-yə baxırıq. For people with diabetes and obesity, the test might be more careful since only about 22% of them is likely to respond to GLP-1 drugs. Burada isə deməli miqdar bildirən sözdən sonra cəm isim gələrsə, miqdar bildirən ifadələrdən sonra, yəni quantity-lərdən sonra cəm gələrsə, cəm isim, tək gələrsə, tək isim. Yəni burada zəmə görə burada R verməli idik. Əgər burada sayılmayan isim olsaydı və onu itlə ifadə etsəydi, zəmə yox, itlə ifadə etsəydi, onun 22% desəydi, 22% of it bu zaman iz verə bilərdik. Bu da yanlışdır. Deməli, düzgün cavablarımız olacaq. Düz səhvlərimiz oldu 4, 400 oldu bir dəqiqə, 3 səhv oldu, 5 səhv oldu və 7 səhv oldu, 3, 5, 7, B variantı yanlışdır. 12-ci sual isə reported speech ilə bağlıdır. Baxaq cümləyə, the teacher said, why don't you visit historical places? Müəllim dedi, niyə tarixi yerləri ziyarət etmirsiniz? Burada artıq gördüyünüz kimi müəllim onlara təklif edir və 10-cu sinif dərsinin sonunda da var. Əgər cümləmizdə recommend, suggest, propose, insist kimi təklif bildirən ifadələr olurdusa, biz bu zaman subjunctive yaxud da suppositional moodla indirect speech-ə çevirirdik, yaxud da verb ing forması ilə çevirirdik və verb ing-ə çevirdikdə isə suggest, recommend, propose, insist bu kimi ifadələr özündən sonra obyekt almırdı, birbaşa gerund verməli idik. A variantına baxırıq. A variantında the teacher suggested that we should visit historical places. Burada suggest verilindən sonra suppositional mood verilib, doğrudur. 2-yə baxırıq. The teacher suggested we visit historical places. Subjunctive mood verilib, doğrudur. Gördüyünüz kimi burada should-la verdikdə suppositional olur, should-a atdıqda subjunctive olur. Burada isə suggested you, ümumiyyətlə, obyekt gəlməz. Burada obyekt kimi you istifadə edilib və daha doğrusu burada bizə təklif edir. Burada deməli, pronounu dəyişməyib. Müəllim bizə historical place-ləri, tarixi yerləri gəzməyi tövsiyə etdi. Yəni, you-nun işlənməsi yanlışdır. B variantına baxırıq. The teacher suggested we visit historical places. Burada doğrudur, birinci doğrudur. Çünki suggestdən sonra və bizə məsləhət gördüyü üçün bizi də doğru şəkildə çevirib. Yəni, bu doğrudur və sonra subjunctive mood verir. İkinci bahis, the teacher suggested us. Burada us-ın işlənməsi yanlışdır və burada da you-nun işlənməsi yanlışdır. Birbaşa visiting gəlməli idi. C variantına baxırıq, the teacher suggested visiting historical places. Bu doğrudur. Suggest, təklif, xahiş bildirən sözlərdən sonra gerund forması və burada obyekt olmaz, obyektsiz. İkinci də, the teacher suggested we should visit historical places. Bu doğrudur. Suggestdən sonra suppositional mood. Burada isə suggested that we visit historical places. Bu da doğrudur. Suggestdən sonra subjunctive mood. D variantında yanlış olan visited işlənməsidir. E variantında isə why işlənməsidir. Ümumiyyətlə, suggestdən sonra z gəlməli idi.
Daha sonra burada isə yenə asın işlənməsi yanlışdır, zətin işlənməsi yanlışdır. Çünki gerund forması gələndə birbaşa suggest verindən sonra gəlməlidir. Burada isə to visit-in işlənməsi yanlışdır. 13-ə baxırıq. Choose the incorrect variant. Yanlış variantları seçəcək. Birə bax, an adjective clause can be either essential or non-essential. Adjective clause həm essential, həm də non-essential ola bilər. Düzdür. 2-yə baxırıq. Since an essential adjective clause provides necessary description of the noun, use no punctuation to separate it from the rest of the sentence. Essential adjective clause, yəni vacib adjective clause, vacib məlumatı, ismin vacib description-ını, məlumatını təmin etdiyi üçün hər hansı bir punctuation vurğu işarəsindən, duruq işarəsindən, daha doğrusu duruq işarəsindən istifadə etmirik. Yəni komadan istifadə etmirik. Bu doğrudur. 3-ə baxırıq. A non-essential adjective clause is separated by commas from the main part of the sentence. Bu da düzdür. Non-essential vacib olmayan adjective clause isə cümlədən koma ilə ayrılır. 4-ə baxıq. Non-essential adjective clause begins with that, whose, who, whom, which. That yanlışdır. Çünki non-essential clause əsas cümlədən virgülə ayrılır və virgüldən sonra that olmaz. Deməli, 4 yanlışdır. 5-ə baxıq. Essential adjective clause limit the meaning of the nouns modified only serve to add supplementary information to the sentence. Essential adjective clause isə nounun mənasını darlaşdırır. Bu da yanlışdır. Və əlavə məlumat xarakteri daşıyır. Bu isə yanlışdır. Bu non-essential-a aiddir. 4-5 olacaq A variantı. Yanlış olanlar. 14-cü suala baxırıq. Which cases are correct about the usage of conditionals? Conditionalların istifadəsi ilə bağlı düzgün olanı seçəcəyik. Birə baxırıq. In order to speak about general truths and general habits, we use zero conditionals. Zero conditional-ı ümumi həqiqətləri və ümumi vərdişləri göstərmək üçün istifadə edirik. Bu doğrudur. 2-yə baxırıq. The first conditional is used to imagine present or future situations that are impossible or unlikely in reality. First conditional-ı indiki yaxud gələcək situasiyaları təsəvvür etmək üçün istifadə edirik yaxud da. Bunlar yəni mümkünsüzdür və reallığa ziddir. Yəni sadəcə təsəvvür edilə bilir. Bu yanlışdır. First conditional mümkün olasılıqları ifadə etmək üçün istifadə edilir. Mümkün, yəni impossible deyil, possible-dir. Bunların olması mümkündür. 3-ə bax, if is used for things that can happen, if baş verə biləcək hadisələr üçün istifadə edilir, doğrudur. When isə həmişə baş verən, normalda baş verən hadisələri bildirmək üçün zero conditional-larda istifadə edilir. Bu doğrudur. 4-ə bax, in unreal conditional sentence could can't be used to mean would be able to. Could conditional cümlələrdə would be able to mənasına gələ bilməz. Bu yanlışdır. Çünki could ability mənasında, can-in pastı mənasında, bir dərəcə pastı mənasında type 2-də işlədilə bilər. Bu da yanlış oldu. Deməli, cavabımız olur 1 və 3. D variantı. 15-ci suala baxırıq. Complete the sentence with the correct form of the verb. Cümlələri fe'lin düzgün forması ilə tamamlayın. A variantında struktur səhvdir. Çünki having-dən sonra verb 3 forması gəlməlidir. Və D-də də struktur səhvdir. Having-dən sonra, ümumiyyətlə, have-dən sonra verb 3 forması gəlir. C variantı səhvdir. Ona görə ki, for-dan sonra ing verməliyik. B də səhvdir. Ona görə ki, cümləmiz aktivdədir. Having been made isə passive-dir. Deməli, cavabımız E olur. Gəlin görək nə deyir? I am grateful for the mistakes. I am grateful for having made the mistakes I made. Etdiyim səhvləri etdiyim üçün minnətdaram. Çünki bunlar məni daha yaxşı insan etdi. Cavab olur E variantı. 16-cı suala baxırıq. Means to have private reasons for being involved in something or for arguing for a particular cause. Bir şeyə cəlb olunmaq xüsusi səbəblərə görə, yaxud da mübahisəyə cəlb olunmaq xüsusi bir səbəblərə görə. Bu olacaq E variantı. E variantında, yəni to have an X, to grind, şəxsi qərəzli olmaq, kimləsə şəxsi qərəzli olmaq, baxın, xüsusi səbəblər olmaq da bir şeyə, bir məsələyə cəlb olmaq üçün, yaxud da arguing mübahisəyə. Bu mənada E olacaq. Gəlin digər idiomlarında mənasına baxaq. A variantında to get bottom of something, bir şeyin dibinə vurmaq. Yəni, bu deməkdir ki, bir şey dibinə kimi araşdırmaq, ətraflı araşdırmaq. B variantına on the brink of something, bir şeyin kənarına gəlmək, yəni sonuna gəlmək, bir məsələnin, problemin həllinin sonuna gəlmək, ona yaxınlaşmaq bu mənada. C variantı get out of hand, under the control, yəni kontrol altında saxlaya bilməmək, idarədən çıxmaq. Dedə isə to take for granted, lazım qədər qiymətləndirilməmək.
17-ci suala baxırıq. 17-ci sualda piknik ismi və feili ilə bağlı bir qayda var. Piknik isim kimi və piknik feil kimi. Feil kimi. Bu ismin isim və feil forması bu şəkildə yazılır. Ancaq bu ismə və feilə əlavə şəkilçi artırırıqsa, ki hərfi də əlavə etməliyik. Yəni, piknik, məsələn, piknik ismini piknik edənlər şəklinə salmaq üçün K hərfindən də istifadə etməliyik. Pikniker, yaxud da piknik etmək, ING ilə işlətmək istəyirsək, K hərfi də. Yəni, şəkilçi artıranda K ilə birlikdə, yaxud da ID formasını əlavə edirsə, şəkilçi ilə işlənərsə, piknik, piknik, to piknik feil və isminə əlavə olaraq K hərfini də əlavə etməliyik. İndi birə baxırıq. Bir də bilirik ki, bu isim forması piknik şəklində yazılır. Burada şəkilçi yoxdur deyə K əlavə etmirik. Bu yanlışdır. 2 doğrudur. Şəkilçi yoxdur deyə K əlavə edilməyib. 4-ə baxırıq. Şəkilçi var deyə K əlavə etməliyik. Səhvdir. Burada şəkilçi var və K əlavə edilib düzgündür. Şəkilçi var və K əlavə edilib düzgündür. Şəkilçi var və K əlavə edilib düzgündür. Deməli, düzgün cavabımız olur 2, 4, 5, 6 E variantı. 18-ci suala baxırıq. In which of the sentences below is the quantifier wrongly used? Quantifier hansında səhv işlənmişdir? A variantına baxırıq. A majority of people don't want a war. A majority-dən sonra sayılan cəm isim gələrsə, cəm xəbər istifadə edilir. Doğrudur. B variantına plenty of olmalıydı. Plenty tək şəkildə heç vaxt özündən sonra isim gəlmir. Pronoun kimi işlənir. Yəni, adjective funksiyasında işlənə bilmir. Ona görə yanlışdır. C variant, I need a mobile phone. Bir mobil telefona ehtiyacım var. Any mobile phone will do. İstənilən bir telefon ola bilər. Bu da doğrudur. D variantına baxaq. The engine needs just a little oil. Bu da doğrudur. Just a little, only a little özündən sonra Simon isim. E variantına, we don't have enough floor. Kifayət qədər un yoxdur. Let's get some more. Gəlin, bir qədər alaq. Gedək, bir qədər alaq. Burada da problem yoxdur. Flor saymayan isimdir. Enough həm sayılan, həm saymayandan. Sam da həm sayılan, həm saymayan isimlə işlənə bilir. 19-cu suala baxırıq. Wrong step variantı seçəcəyik. A variantına baxırıq. No matter how happy the dolphins look in the vivid photograph, science proves that it is not a good idea to swim with that these wonderful and mysterious creatures. Burada deməli vivid fotoqraflarda, yəni canlı fotolardakı delfinlərdən söhbət gedir. Nə qədər xoşbəxt görünsə də, alimlər sübut edir ki, bu gözəl və möhtəşəm və qeyri-adi, misteri, sirli yaratıqlarla üzmək yaxşı fikir deyil. Burada deməli olacaq Z düzgündür. Çünki həmin fotoqrafdakı delfinlərdən söhbət gedir, məlum olduğu üçün Z artikulu. B variantında isə a sandstorm can move a big amount of sand and therefore it can be difficult to find which direction to go in. Qum burulğanı böyük miqdarda qumu hərəkət etdirə bilər. Buna görə də onun hansı istiqamətə gedəcəyini tapmaq çətindir. Burada hər hansı bir qum burulğanına söhbət gedir. O mənada E artikulu doğrudur. C variantında it's hard to believe how nomads got adjusted to living in such a place all the time. Nomadların belə bütün vaxtı belə bir şəraitdə yaşamasına necə adaptasiya olduqları, alışdıqları inanmaq çətindir. Burada nomadlar ümumi olaraq bütün sinifi əhatə edir. Yəni, bütün nomadlardan söhbət getdiyi üçün burada heç bir zürə artikl işlədilib. Bu da doğrudur. D variantında I am afraid the story will give him a wrong impression. Impression sayla bilən mücərrəd isimdir. Yəni, istisna təşkil edirdi. Ona görə E artikla işlənməsi doğrudur. E variantına baxırıq. Despite its beauty, this exciting light show is rather violent event. Yanlış olan budur. Çünki bilirik ki, rather-dan sonra sayla bilən tək isim gələrsə, E an artiklindən istifadə edirik. Event da sayılır. Ona görə ya E rather violent event ya da rather E violent event olmalı idi. 20-ci suala baxırıq. 20-ci sualda birinci tərəfdə was olduğu üçün all olmaz. İkinci tərəfdən baxsaq, digərləri uyğun gəlir. Neither of them iki şeyə istinad edir. All isə 2-dən artıq. Ona görə yanlışdır. Neither of them iki şeyə, some of them isə 2-dən artıq. Bu da yanlışdır. Yəni, burada boss olmalıydı. Neither işlənməsi üçün burada da boss olmalıydı. Bu da eyni ilə every one of them və neither of them olmaz.
Neither of them 2 şeyə, amma every one of them-in miqdarı bilinmir və 2-dən artıq olmalıdır. 2 olsaydı both of them olardı. Bu da getdi, qaldı C variantı. Everyone was so busy, hər kəs məşğul idi. Hər kəs o qədər məşğul idi ki, heç kim onun dəyişikliyi sezmədi, hiss etmədi, görmədi. 21-ci suala baxırıq. 21-ci sualda düzgün cümləni seçəcəyik. Bir A variantına baxırıq. As a long throat was followed by feminine. Throat, yəni quraqlıq sözü düzgün yazılıb, ancaq aclıq sözü səhv yazılıb. İ yox, ey hərf olmalı idi, yəni feminine olmalı idi. B variantına baxaq. She tried to sew the t-shirt. Bu doğrudur. Bir şeyə etməyə çalışmaq to ilə işlədir. Bir şeyə yoxlamaq mənasında isə ing ilə işlər. Burada isə t-shirt tikməyə çalışırdı. Bu doğrudur. C variantına baxaraq. All the markets are open daily except olacaq burada. Except Christmas. Yəni, hər gün açıqdır. Christmas-dan başqa, ilin son günü Christmas-dan başqa olmalıydı burada. D variantında droughts. Burada o yox, E hərfi droughts. A hərfi ilə, yəni göstərilməli idi. Oyun adıdır və təkdə olması doğrudur. Sadəcə yazılışı səhvdir. E variantına baxırıq. Burada isə avar çəkmək raw çi deməkdir. Yəni fel kimi işlənə bilməz. Avar çəkmək olacaq raw. Cavab olur E variantı. 22-ci suala baxırıq. Choose the incorrect variant. Səhv variantı seçin. A variantına baxaq. Tell students that they are going to watch a TED Talk. Bu düzdür. Tell-dən sonra obyekt gəlməlidir və tulsuz, sonra isə zət işlənə bilər. Bu doğrudur. B variantına baxırıq. I want you to know that I will never forget you. Mən istəyirəm, sən biləsən nəyi biləsən. Burada zət now-dan sonra zət işlədə bilər. Want to know olsaydı işlənə bilməzdi. Bir şey bilmək istəyirəm, deməli bilmirəm. Amma sənin bilməyini istəyirəm. Bu artıq want to know deyir. Sənin bilməyini istəyirəm. Bu da doğru. C variantına baxırıq. The children asked that questions one more. Burada z işarə əvəzliyidir. Bağlayıcı olsaydı, konjunktiv pronoun olsaydı, askdan sonra z olmazdı. Amma burada z question-a aiddir. O sual. O uşaqlar bir daha o həmin sualı soruşdu. O sualı soruşdu. Bu doğrudur. D variantına baxırıq. I wonder what that means. Burada da yenə z işarə əvəzliyidir. Yəni konjunktiv deyil ki, biz deyək ki, iki konjunktiv pronoun bir yerdə işlənməz. Burada artıq işarə mənasında və subject rolundadır. Mən bilmək istəyirəm. Bu nə mənaya gəlir? Onu bilmək istəyirəm. Bu doğrudur. E variantına baxırıq. I often wonder that. Artıq burada yanlışdır. Çünki wonder that how. Burada that da how da bağlayıcı konjunktiv pronoundur və iki konjunktiv pronoun yanaşı olmaz. Cavab olur E variantı. 23-cü suala baxırıq. 23-cü sualda isə düzgün zaman formalarını seçəcəyik. Birə baxaq. Extreme sports popular in the last two decades. In plus the last plus müddət bildirən söz. Bu artıq present perfect-in göstəricisidir. Yəni, birinci cümləmizdə present perfect olacaq. Ya D, ya E variantıdır. İkinci cümləmizdə isə if clause-dır. If clause-un bilirik ki, nəticə cümləsində perfectlərin heç biri olmaz. Ona görə, baxın, ikinin birinci tərəfində had verb 3 olmaz. Bu da səhvdir, deməli, would have verb 3 və digər tərəfdə isə had verb 3. Yəni, type 3 forması olmalı idi. Üçüncü də yenə if clause-dur. Üçüncü cümləmiz isə yenə type 2-dədir. Cavabımız olur D variantı. 24-cü suala baxırıq. 24-cü sualda quaint, deməli, qeyri-adi deməkdir, yəni D variantı, attractive, unusual or old-fashioned. Swap, dəyiş-düyüş etmək. Take part in an exchange-də dəyişmək deməkdir, deməli, 2C. Slack, boş deməkdir, yəni not tightly, sıx olmayan. Held in position, loose, itmək, yəni bir şeyin içində itib batmaq, yəni paltarəyinə boş olanda deyirlər bunu adətən. B variantı olacaq burada. Fine, cərimə, surcharge. E variantı. Fake isə saxta deməkdir. A thing that is not genuine. Burada olacaq A variantı. D, C, B, A. A variantı. 25-ci suala baxırıq. Which of the given sentences has the same meaning? Vermiş cümlərdən hansı eyni mənadadır? A variantına baxırıq. Forget verilən sonra ing veririk isə bu zaman etdiyim bir şeyi unutmaq. To verir isə edəcəyim bir şeyi unutmaq deməkdir. İndi birincidə verb ing gəlib, yəni etdiyin, keçmişdə etdiyin bir şeyi unutmaq. Görək, odumu. A variantına, the teacher forgot inviting us to the event. Müəllim
bizi partiyaya partiyaya dəvət etməyi unutdu. Unutdu. Yəni bizi dəvət edib, amma bizi dəvət etdiyini unudub. Yəni etdiyi bir şeyi unudub. Görək o mənaya verir mi ikinci cümləmiz. The teacher didn't have the memory of inviting us to the event. Müəllimin belə bir xatirəni, yəni bizi dəvət etdiyini, partiyaya dəvət etdiyi bu xatirəsini unudub. Belə bir xatirəsi yoxdur, yəni unudub. Bu düzdür, A düzdür. B-də isə forgot to invite. Bir şey etməyi unutmaq. Forget-dən sonra verb, to verb sıfır gələrsə, infinitive forması gəlirsə, bir şey etməyi, yəni gələcəkdə edəcəyim bir şey unutmaq. Gəncirək nə deyir? The teacher invited us to event, but he didn't remember it. Müəllim bizi partiyə dəvət etdi, amma onu unutdu. Bax, bu birinci cümləyə aid idi. Yəni, bizi dəvət edib, amma bizi dəvət etdiyini unudub. Amma B variantındakı to gəldikdə, bizi dəvət etməyi unudub. Yəni, dəvət etməyib. Burada isə deyir ki, bizi dəvət edib. Ona görə yanlışdır. C variantında he used to smoke. O, siqaret çəkərdi. Deməli, bunun keçmişdə belə bir vərdişi var idi. Amma burada has a habit of smoking deyir indiki zamanda. Bu da yanlışdır. D variantına baxır. I stopped eating lunch. Mən lunch etməyi dayandırdım. Stopdan sonra ing gələrsə, bir şey etməyi dayandırmaq. To verb 0 gələrsə, etmək, bir şey etmək üçün dayanmaq deməkdir. Yəni, bu artıq lunch etməyi dayandırıb. Gəlin görə məna olaraq nə deyir? I stopped doing something else. Başqa bir şey etməyi dayandırdım. Çünki indi lunch etmək istəyirdim. Əgər burada to eat olsaydı, düzgün olardı ki, mən lunch etmək üçün dayandım. O zaman həmin cümlənin mənası aşağıda verilən olardı. Amma bu deyir ki, lunch etməyi dayandırdım. Ona görə bu artıq doing something else yox. I stopped doing lunch. Doing eat lunch belə olacaqdır. Bu da səhvdir. Yəni, A variantımız düz idi. E variantına bax, I stopped to smoke. Siqaret çəkmək üçün dayandım. Amma burada deyir ki, siqaret çəkməyi tərk etdim. Əgər burada smoking olsaydı, aşağıdakı məna düzgün olardı. Bu da səhvdir. Bayaqdan eləbirəm, səhvi tapırıq deyə bütün variantları işarələdim. Səhvimiz sadəcə, düzümüz sadəcə A variantıdır, qalanları səhvdir. 26-cı suala baxırıq. 26-cı sualda isə pozitivin düzgün işlənməsinə baxacaq. Had-dan sonra something olarsa done forması, yəni verb 3 forması qoyuruq. Have something done. Burada isə had keçmiş zamanda had something made. Bu doğrudur. A variantı. Have something done olmaydı, yəni verb 3 forması cleaned olmaydı, yanlışdır. Get somebody. Do burada somebody deyil, sem burada I will get some place to... əşya göstərir də, yəni divarların yanına qoyacaq, yerləşdirəcək. Burada deməli something-dir, placed olmalı idi burada. Down, verb 3 forması, yəni bu da yanlış. D variantına baxır, we are having the teacher's table to be yanlışdır burada. Eləcə placed onsuz burada passivlik göstərir. Yəni to be-nin işlənməsi hər ikisində yanlışdır. Çünki have something done, yəni placed olmalı idi sadəcə. E variantında isə had something dan olmalı idi, yəni prepared forması olmalı idi. 27-ci suala baxırıq. 27-ci sualda isə düzgün sual cümləsini seçəcəyik. Birə baxırıq. How can making wrong decisions in these situations affect students' lives in the future? Belə səhv qərarlar almaq, belə vəziyyətlərdə səhv qərarlar almaq şagirdlərin gələcək həyatlarına necə təsir edə bilər? Burada gördüyünüz kimi can feili. Sual cümləsi olduğu üçün mübtədadan əvvələ keçib. Mübtədamız da making, gerundla ifadə olunub. Ona görə də kəndindən sonra bilir ki, affects olmaz, affect olmalı idi. İkinciyə baxırıq. What makes most children afraid of clones? Və əskər uşaqları klondan qorxudan şey nədir? Yəni, burada what-a sual verdiyimiz üçün cümlə düz cümlə olur. Və what təkdə olduğu üçün xəbərimiz təkdə olur. Doğrudur, yəni. Üçə baxırıq, since when has the letter been sent olmalı idi? Yəni, passivdə olmalı idi. Burada been olmalı idi. Məktub nə vaxtdan bəri göndərilib? Bu da yanlışdır. Biz nəyi seçirik? Düzgünləri seçirik. Deməli, 2 düz, 1 və 3 səhv. 1 və 3 səhv. Yəni, cavab çıxır E variantı. Dördə baxırıq. How did you know you loved her? Onu sevdiyini necə bildin? Bu da doğrudur. Have not you olmaz. Have birləşmiş şəkildə keçə bilərdi cümlən. Haven't, yəni birləşmiş, qısalmış şəkildə mübtədanın əvvəlinə keçə bilərdi. Amma ayrı-ayrı olduqda hər ikisi mübtədanın əvvəlinə keçə bilməz. Have you not olmalıydı, yaxud da haven't you translated bu şəkildə olmalıydı. Beşdə səhvdir. Altıda isə gördüyünüz kimi qısalmış formada olduğu üçün not inkar hissəciyi mübtədadan əvvələ keçə bilib.
Baxırıq 28-ci suala. 28-ci sualda modal feilli cümlələri seçəcəyik. Birincidə yəqin ki, hər kəs to görən kimi çıxıb, ancaq burada to could-a aid deyil. I did everything I could. Burada artıq I could everything-a aiddir və to provide isə makmək üçün mənasına gəlir. Yəni, bacardığım hər şeyi etdim. Yəni, I could burada bacarmaq mənasında, yəni modal feil kimi istifadə edilib. Do forması isə burada olduğu kimi I could do. Daha bunu qısaldılmış formada deyib. To provide isə makmək üçün deməkdir. Nə etmək üçün? Deməli, ən yaxşı transportation, şəhəri ən yaxşı nəqliyyat vasitəsi təmin etmək üçün bacardığım hər şeyi etdim. Yəni, bir doğrudur. İkiyə baxırıq. He needs to be careful. Need. Əgər ümumiyyətlə modal feillər şəxsi zamana görə dəyişmir deyə need feili əgər şəxsi zamana görə dəyişirsə, deməli əsas feildir. Əsas feildir, yəni modal feil deyil. Deməli 2 yanlışdır. 2 yanlışdır çünki cümlə olaraq yanlış deyə sadəcə burada modal feil yoxdur. 3-də no need. Gördüyünüz kimi no-dan sonra gəlib deyə bu artıq isimdir. 4-ə baxın. My room needs redecorating. Needs burada sonda S olduğu üçün, yəni şəxsi zamana görə dəyişdiyi üçün əsas feildir. Bu da yanlışdır. 5-ə bax. You really need use. Need-dən sonra verb 0 forması gələrsə, bu artıq modal feildir. Cavab olur 1-5 C variantı. 29-cu suala baxırıq. 29-cu sualda düzgün prepositionu seçəcəyik. 1-ə baxırıq. But to my mind. Fikrimcə deməkdir və to ilə işlənir. Doğrudur. 2-yə baxırıq. Need to leave for the work. Leave for-la da işlənə bilər, forsuz da, at once dərhal deməkdir, ancaq miss the bus olur, miss for-la işlənmir, zero o işlənir. 2 getdim, 1 doğru. 3-ə bax, have you ever been to the theater recently? Bu günlərdə teatrda olmuşsanmı? Bu doğrudur, çünki haradasa olmaq been to ilə işlənir. 4-ə baxır, I don't want the kids getting addicted to, addict to ilə işlənir, bu da yanlış. 4-də yanlış. 5-ə baxaq. I talk my mother, I talk to olur. Burada to-su yoxdur, ona görə yanlışdır. Cavab olur E variantı. 30-cu suala baxırıq. Which of the given sentences is an example of an included question? Aşağıdakı nümunələrdən hansı included question-a daxildir? Yəni, daxil edilmiş sual deməkdir bu. Yəni, cümlə içərisində, sual içərisində sual, yaxud cümlə içərisində sual. Sual cümləsi başqa bir cümlə ilə birləşir və bu artı olur included question. Included question-larda söz sırası düz cümlədə olduğu kimidir, nəqli cümlədə olduğu kimidir. A variantına baxırıq. Do you know why ants walk in a straight line? Burada why ants walk in a straight line included question adlanır. Çünki sual içərisində sualdır və gördüyünüz kimi söz sırası düz cümlə şəklindədir. Why do ants walk şəklində demirik. Artıq köməkçi feildən istifadə etmirik. Çünki bu included question-dır. Yəni cavabımız olur A variantı. B variantında normal sual cümləsidir. C variantında normal sual cümləsidir. Included question yoxdur. Yəni orada D variantında tag question-dır. E variantında da yenə normal sual cümləsidir. 31-ci suala baxırıq. The director heard the teacher ask a question at left the lecture hall. Direktor müəllimin bir sual verdiyini eşitdi və mühazirə zalını tərk etdi. Burada gördüyünüz kimi heard dediyi üçün past simple-dır. İkinci tərəfdə past simple olacaq. Çünki bu hərəkət də direktora aiddir və hissi qavrayış feillərindən sonra direktorun etdiyi hərəkət aiddir, yəni müəllimin etdiyinə yox. Və burada, deməli, here feili, observe, notice, here, bu feillər özündən sonra verb 0 forması da gələ bilər, verb ing də gələ bilər, çünki hissi qavrayış feilləridir. Yəni, birinci tərəfdə həm verb 0, həm verb ing olacaq. İkinci tərəfdə isə burada heard past simple olduğu üçün, deməli, iki hərəkət bir-birinin ardınca davam edərsə, hər birini past simple-da verir, burada past simple olacaq left. Deməli, D variantı olacaq ikinci tərəfdən. Sadəcə left D variantında var. 32-ci suala baxırıq. Düzgün negativ cümləni seçəcəyik. A variantına baxaq. Nothing will end the war unless the people themselves don't refuse to the war. Unless-dən sonra not gəlməz yanlışdır. B variantında inkar cümlədə end olmaz yanlışdır. C variantında inkar cümlədə end olmaz yanlışdır. No-dan sonra eyni gəlməz, not eyni olmalı idi yanlışdır. Cavab olur E variantı, I don't know why guys don't go out for supper anymore. 33-cü suala baxırıq, düzgün ifadə olunmuş expressionları seçəcəyik.
bir duty və bir about to haqqında. Bir duty bilirik ki, gələcəkdə iş, planlaşdırılmış bir işlərdən danışarkən istifadə olunur. Bir about to isə bir şey etmək üzərəyəm deyərkən istifadə edilir. A variantına baxırıq. Bir about to infinitive is used to refer events which are going to happen very soon. Bəli, bu doğrudur. Çox tez bir zamanda baş verə biləcək hərəkətləri göstərir. Yəni, bir about to deyəndə bir şey etmək üzərə idim. Məsələn, süfrəni düzəltmək üzərə idim ki, zəng çaldı bu kimi. Yəni, çox tez, çox yaxın hadisələr. B variantına baxıb, be due to infinitive is used with a time expression. Be due to time expressionlarla istifadə olunur, çünki yaxın gələcək istinad edir. C variantına baxıb, be about to infinitive is usually used to a time expression. Yanlış olan budur, çünki be about to zaman ifadələrlə istifadə olunmur, sadəcə just ilə istifadə edilə bilər. Elə indicə edirdim ki, bir şey etmək üzərində idim. Yəni, gələcəkdə bir şey etmək üzərində ola bilmərəm. Ona görə time expressionlarla istifadə edə bilməz. D variantında isə be about to infinitive is used with just. Bu doğrudur. E-də isə be used to infinitive is used to talk about things that are expected or planned to happen at this certain time. Müəyyən bir vaxtda baş verə biləcək hadisələri planlaşdırmaq yaxud da gözləmək. Bu da doğrudur. Baxırıq 34-cü suala. Can I join Advanced Grammar Challenge if I am a beginner in English? Burada gördüyünüz kimi E artıq treylə olanda, defislə olanda nə cəmlənə bilməz, isim nə cəmlənə bilməz, nə də yiyəliklə işlənə bilməz. Ümumiyyətlə, isim, miqdar say, sonra isim bu treylə işlənəndə artıq bu sifətləşir. Məsələn, a two day week deyəndə a two day holiday deyəndə 2 günlük istirahət nəzərdə tutulur. 2 günlük bir istirahət. Və burada 2 günlük sifətləşmiş olur, təyin funksiyasında olur. B variantında search days olmalı idi. Miqdar sayının sonra sayılan isim cəmlənir. D variantında a search day eynən tək isim işlənir. Miqdar sayı ilə cəm isim işlənir. Ümumiyyətlə, E-dən sonra miqdar sayı gəlməz. Dediyim kimi, miqdar sayı o zaman gələrsə, gələr ki, o isimlə birləşsin və təyin funksiyasında olsun. Ya bir gün olar, ya 30 gün olar. Ona görə yanlışdır. C variantı doğrudur. Burada search day artıq təyin funksiyasındadır, yəni sifətləşib. Və ART burada isə challenge təkdə olduğu üçün qarşısına E artıqlı doğrudur. E variantında isə search days, search-dən sonra isim cəmlənməyi days bu şəkildə olardı. 35-ci suala baxırıq. Bildiyimiz kimi, eynidən sonra müqayisə dərəcəsi olar. Ona görə də E variantı, həm də burada məsafə göstərdiyi üçün far olmaz. Eynidən sonra müqayisə olduğu üçün S-lər də olmaz və adi dərəcədə olmaz. Longer olsaydı, eynidən sonra istifadə edə bilərdik. Ona görə cavab E variantı. 36-cı suala baxırıq. Yanlış olanı seçin. Mən bu cümlədə 2 yanlış tapdım. Ancaq cavab B çıxıb. Yenidən, gəlin sizinlə də baxaq. Deserve-dən sonra pasivlik ifadə edirsə, ing ilə veririk. Sadəcə burada ing-ni B ilə göstərdiyi üçün to be treated olmalı idi. Deserve-dən sonra to həm infinitive, həm də gerund forması işlənə bilər. Ancaq gerund pasivlik ifadə etmək istəyirsə, ing verə bilər. Ancaq burada pasivlik be fiili ilə ifadə edilib deyə to be treated olmalı idi. To be. B-də isə I don't mind etiraz etmək, bir şeyə etiraz etmək mənasında mind-dan sonra gerund gəlməli idi, yəni being olmalı idi. Yəni, mən bu cümlədə 2 səhv tapdım. Digərləri doğrudur. She enjoys, enjoy-dan sonra gerund, start-dan sonra isə həm to verb 0, həm də ing forması gələ bilir. 37-ci suala baxırıq. 37-ci sualda isə düzgün cavabları seçəcək, düzgün bazı cümlələri. Birə baxırıq. At the hospital, they see kids face turned awful pale. Deməli, turn burada çevrilmək, turn, go feilləri çevrilmək, bir şey vəziyyətin dəyişməsi mənasında özündən sonra sifət alır. Burada isə pale sifət, bunda problem yoxdur, sadəcə awful sifətə aid olduğu üçün sifətə aid olduqda zərf olmalıydı. Yəni, sifətdən əvvəl bir zərf qoymalıydıq, awfully olmalıydı, awfully pale, awfully pale. Bir zərfdir. Biz düzləri tapırdıq. Aha. İkiyə baxırıq. At the age of 88, he went blindly in one eye. Yenə burada went çevrilmək mənasında, dəyişmək, vəziyyətin dəyişməsi mənasında go feili özündən sonra sifət alır. Yəni blindly yox, blind olmalıydı. Bu da yanlış. İkiyə bax, I'm really happy. Really happy aiddir və zərfdir, doğrudur. Happy isə to be feili ilə işlənib düzdür. To be feili linking verb olduğu üçün özündən sonra sifət gəlməlidir, doğrudur. Dördə baxırıq. He became suspiciously, yox suspicious olmalıdır. Çünki became linking verbdir və ona görə özündən sonra sifət gəlməliydi. Bu da yanlışdır. Beşə baxırıq. The city appears lively at night. Appear yenə linking verb olduğu üçün özündən sonra sifət gəlir. Lively də bilirik ki, sifətdir. Eloy ilə bitən sifət qrupuna aiddir.
5-də doğrudur. 6-ya baxın. The cookies smell freshly baked and inviting. Smell burada linking verbdir. Ona görə özündən sonra sifət istəyir və bu baked və inviting sifətdir. Ancaq freshly sifətə aid olduğu üçün zərf olaraq işlənib. Yəni freshly baked, təzə bişmiş. Yəni freshly burada baked, bişmiş sifətinə aiddir. Smell-ə aid deyil. Ona görə də burada fresh verə bilməzdik. Smell linking verbinə aid olan sifətlər isə baked və invitingdir. Deməli, bu da oldu. Doğru. 3, 5 və 6 C variantı. 38-ci suala baxırıq. 38-ci sualda prepositionlarla bağlı düzgün variantı seçəcəyik. A variantına sorry about olmaz, sorry for olmalıydı. Çünki etdiyim bir şeyə görə üzgün olmaq, peşman olmaq, üzrxahlıq etmək sorry for olur. Burada isə o olan səbəb olduğu narahatçılığa görə üzgün idi. Burada ona görə sorry for olmalıdır. B variantına they are too similar to olmalıdır, biz olmaz. C variantına they both are equally capable of olur, capable of-la işlənir, looking after the children. D variantına there was a ban isim kimi olarsa of-la işlənir, fail kimi olarsa from-la işlənir. Burada isə isim kimi işlənib, ban of mobile phones, mobil telefonların qadağası. E variantında isə doğrudur, popular with-la işlənir, nə iləsə məşhur olmaq, amma insanlar arasında məşhur olmaq olduqda isə among-la işlənir. Famous spell noun isə for-la işlənir. Onunla qarışdırmayın. Cavab olacaq E variantı. 39-cu suala baxırıq. Choose the correct words to complete the sentence. The well-known national park is the Serengeti Park, which hosts a large number of people call this park wild animals. Deməli, məşhur milli park olan Serengeti Parkı hansı ki böyük miqdarda nələrə isə ev sahibliyi edir. İnsanlar bunu vəhşi heyvanların evi adlandırır, yaxud da bir şey adlandırır deyəcək. Birinci tərəfdə görə a large number of nə? Yəni bu cür parkda nələr olar ki, insanlar bunu vəhşi heyvanların evi yaxud da burada cənnət olacaq, cənnət adlandırır. Təbii ki, predators olar, yırtıcılar, vəhşi heyvanlar deyirsə, yırtıcılarda çoxlu yırtıcılar var deyə insanlar bunu vəhşi heyvanların cənnət adlandırır. B variantına praise, qurban, pray, dua, hunt, ovçu, hunting, ovçuluq, rescue, canını qurtaranlar və s. olmaz. Kingdom krallıq bu da çıxır. Yəni cavab olur A variantı. 40-cı suala baxırıq. Two candidates have come for the interview. I think the latter one is better. Interviewə iki namizəd gəldi. Məncə ikinci daha yaxşıdır. Yəni the latter birincidən sonrakı, yəni iki seçim qoyur, ikincini nəzərdə tuturuqsa the latter ilə veririk. The last isə sonuncu, yəni ikidən artıq olur və sonuncu deyirik. Ancaq the latter birincidən sonrakı, yəni ikinci deməkdir. Yəni bu doğrudur. İkiyə baxırıq. I was asked if I wanted Chinese or Italian food. I said the latter olmalıydı. Yəni iki seçim varsa the latter olmalıdır və later sonralar deməkdir və the artikli də işlənməz. Ona görə yanlışdır. Və ikincidə tərcümə edək. Məndən Çin yaxud İtalyan yeməyi soruşuldu, xoşladığım soruşuldu. Mən ikinci üstünlük verim, yəni İtalyana üstünlük verib. Üçə baxırıq. They got home later than they expected. Later they ilə işlənir həmişə və ikinciyə istinad edir. Burada isə elə bir seçim yoxdur və they article da yoxdur. Later, sonra mənasındadır bu. Onlar gözlədiyindən daha gec evə çatdı. Daha gec mənasında later. Later zən olmalıydı. Bu da yanlışdır. Dördə baxırıq. Let's have coffee later in the week. Sonra bir kofe içərik. Yəni sonra mənasında later doğrudur. Beşə baxırıq. I prefer the latter offer to the former one. Birincidənsə sonrakı təklifə, yəni ikinci təklifə, the latter bildiyimiz kimi ikinci deməkdir. İkinci təklifə üstünlük verirəm. Yəni bu da doğrudur. Latterin də the article-ı da yerindədir. Deməli cavabımız olacaq 1, 4 və 5.